Səmiray rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən, əvvəllər məhkum olunmuş rayon sakini Tahir Bədəlov saxlanılıb. Onun əlindəki çantaya baxış keçirilən zaman çəkisi 3 kq 640 qram narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Bundan başqa şübhəliyə məxsus çantadan bir ədəd istifadəyə yararlı lülü və qundağı kəsilmiş tüfəng dəşkarlanıb. 2 ilə yaxın dist dedim, nə? Göz ürdüm, gəldim, vaxtı altdan eşaradım, silah da gördüm var. Göz ürdüm, gəldim, gəldim samıx ləndi. Dedim, gedim orada bir balıq yeyim. Bir də orada ağaclıqsa da olur, nə? Ora ataram onu, silahı da atacağam çölə. Silahmalı lazım deyil, məbul lazımdır. Gedəndə də deyim bir az götürərəm, gedib istifadə edərəm də. Onu ordakizə dəyərəm. Gəldim maşınla gətsin, düşdüm polis əməliyyatçılarımən saxladı. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Mirqəmar Mənsimova, İlham Məmmədov, Səs TV Samur